Doktor salam, sağ hoş gelmişsiniz. Necəsiz? Teşekkür ederim, sağ olasınız. Hoş gördük. Hoş gördük. Bugünə qədər həkimlərlə bağlı çəkilən xarici və yerli seriallara heç baxmışsınız mı? Serial həvəskar deyiləm, amma rastıma çıxdığı olur. Filmlərdə, seriallarda həkimlərin elədiyi yardımlar falan olubdu, baxdıqlarımız olub yəni belə. Yoxsa sırf həkimlərlə bağlı seriallara baxmamışam yəni. Upgrade filmi var, məsələn, onu çox böyük maraqla izləmişəm, tibbi yenilikləri falan. Bu fantastik bir kino idi mənə, onurğa qırıqlarının müasir müalicəsindən. Artıq sonra araşdıranda gördüm ki, İsrail'de bu işler gedir, kino da oradan qaynaqlanıb. Bugün biz sizə həkimlərlə bağlı seriallardan qısa-qısa fragmentlər hazırlamışıq. Həmin fragmentləri sizə göstərib, onları şərh etməyinizi istəyəcəyik. Başlayaq biz elə Türk serialından. Birisi şu kafamda genç çıxıra bilir mi acaba? Bıçağını da aldık adamın, ayıp oldu ama. Başına bıçak girmiş bir pasiyent, bir hasta, bir şəxs bu kadar rahat hareket edə bilər mi? Profesional nöqteyi nəzərdən təbii ki, belə bir şey mümkün deyil. Bir, iki xəstəxanada yerləşib və iki həkim qırağda söhbət edir, hər hansı bir xəstə yaxını və ya dostu da buna yanında bıçağı çəkir çıxar. Yəni bu qədər diqqətsizlik, disiplinsizlik kimi dəyərləndirir. Qulağına girmişsə tamam problem yox, amma kafasına girmişsə ki, o şəkildə onun gəzməsi bilə mümkünatı yox. Yəni o gəzə-gəzə, hətta danışa-danışa şunu itirmədən və indi gəlir, xəstəxanaya gəlib çatması belə şeylər mümkünatı yox yəni. Çünki o beyin hüceyrələri şey, qişalar ki zədələnir, istəsəmiz onda qız olmalar səviyyəsinə belə gətirib çıxaracaq, meningel əlamətlər verə biləcək, nə bilim, hətta bayılmaya qədər gedəcək bir hallar verə bilir yəni. Bıçağın istiqaməti elə durmuşdu ki, onun beynin içərisində girmə şansı yoxdur. Yəni bıçaq kəllə sümüklərini keçməmiş şəkildə dər altında yerləşmiş kimi görsənir. Hər halda elə daha rahat olur fiksasiya eləmək. Amma beynin içərisində keçərsə, əgər ciddi bir orqanı zədələməyibsə, neyrocərrah olmasan belə, yəni şey verə bilər. Yəni xəstə bu şəkildə rahat davrana biləcəyi bir vəziyyətlə qarşı-qarşıya gələ bilərlər. Nazik olarsa və əsas mərkəzləri zədələməzsə, bəli, xəstə bu şəkildə davrana bilər. Və fragmentdən gördüyünüz kimi hər halda xəstələr alkoqol qəbul ediblər. Komediya serialı da ola bilsin ki, bu komediya vermək üçün, güldürmək üçün ola bilir. Amma yəni ki, realda belə bir şeylər mümkünatı yox. Təəssüf ki, bu komediya deyil. Türklərdə ciddi şəkildə çəkilmiş bir serialdır, filmdir. Elə olan hallarda, yəni müdaxilə necə olmalıdır ilk müdaxilə? Ümumiyyətlə, əgər bədənə girmiş bir yad cisim varsa, ki biz bunu yad cisim olaraq dəyərləndiririk, ilk növbədə əlbəttə ki, onu çıxartmamaq. Yəni, həmən o yanındakı yoldaş kimi dartıb çıxartmaq, yəni o cahilin cəsarətidir. Həkimlər heç vaxt elə davrana bilmirlər. Çünki nəyi zədələdiyini, harada dirəndiyini bilmirik. Məsələn, bir damar divarını dərib keçmiş ola bilər. O anda orada bir tıxac kimi qalır, qanaxmanı əngəlləyir. Amma sən onu çıxartdığın zaman çox ciddi bir qanaxmaya səbəb ola bilərsən məsələ. Təcili yardımda belə rahatçılıq yoxdur. Artıq xəstə xəstəxanaya yolda gələndə bizə zəng gəlir ki, belə bir xəstə gəlir, kriterləri bunlardır, təzyiqi budur, səbəbi budur, filan filan. Və artıq xəstə, artıq təcili yardım maşını xəstəxanaya girəndə onu mütəxəssis qarşılayır. Yəni normal belə deyək, multidisiplinar çox şöbəli xəstəxanalarda artıq beyin cərrahı qarşılayır. Onun artıq bir planı var. Həmən hansı etaplardan keçirəcəm, əməliyyatxanaya alacağam, o 2-3 dəqiqə zaman alır. Yoldaşımı, dostumu, əqrabasımı bıçağı çıxarmış. Nə bir qanaxması yox, nə bir şey yox. İndi o rejissorun yanlışlıqları və həkimlər də durub donublar sanki. Elə bil ki, institutda bu gün giriblər Tibb Universitetinə, bir yaralı görən kimi, bir meyit görən kimi donub qalırlar qorxudan. Yəni elə bir vəziyyət var burada ki, ha, indi həkim yaxınlaşır, yarıya baxır. Yəni nə vaxtdan bir yarım saat, bir saat keçdikdən sonra, yəni bir 10 dəqiqə keçsə belə o xəstə zaten qan itirmədən ölər, gedər yəni. Burada xəstənin yıxılma vəziyyəti də var. Xəstələr real həyatda da belə yıxılır mı yəni? Biz imkan vermirik yıxılmağına. Orada bir aktyorun yıxılmasından söhbət gedir. İki cür yıxılma var. Yəni huşunu itirdiyi zaman xəstə hara dəyəcəyini bilmir. Daha çox isterik insanların yıxılması planlı şəkildə olur. Yəni özünü qoruyacaq şəkildə. Yəni yıxır özünü, amma elə yıxır ki, bir yerdə zədələnmir.
Amma huşunu itirən bir insanın yıxılmasında onun necə düşəcəyini heç vaxt proqnozlaşdırmaq mümkün deyil. Yəni, o mütləq bir yerinə zədə vura bilir. Keçək indi ikinci filmimizə. Arteri arıyor. Bu da mı komedi filmi? Xeyr, bu da yani normal həkim filmidir, serial daha doğrusu. Burada həkim arteriya damarını axtarır gözü bağlı vəziyyətdə. Yəni tibbdə belə bir şey mümkündürmü? Əgər qanayan damar belə deyək də, yəni görsənmirsə, görsənməyən bir damarsa, həmin bölgəni üstünə ciddi şəkildə kompressiya eləməklə qanı durdura bilərik. Amma burada xəstənin qarının içərisinə girilir və kör bir şəkildə damar axtarılır. Buna gerek yoxdur. Eğer qanayan bir arter ise, yani arteriya damarı yüksek təziklə qanayan ve onun yani axan qanı çok rahatlıkla görmek mümkündür. Yani o kadar sertti arter, yani qanama böyle deyip profuz qanama deyir de kəskin qanama şeyi təhlükəsi yaratmır. Yani xəstənin pulsu düşmüşsə bu magistral damar zədələnməsidir. O da daxili, yani qarın boşluğu ise açılmalıdır ve orada artık belə deyək də, qan təmizlənib, yəni kör təbii arteri tutdum. Bu ancaq, yəni sən tutacağın arteri qoymaz, yaşatmaz xəstənə. Bizim oxuduğumuz dövrlərdə belə bir cərrah vardı. Məsələn, o cərrah haqqında danışırlar. Təbii bizə o dərs deməmişdi. Məsələn, deyirdilər ki, bud arteriyası kəsildiyi zaman ondan başqası o bud yaralanmalarında filan cərrahə çağırırdıq. Çünki burada arteriyalar deyilir ki, kəsilən kimi həmin qarın boşluğuna qaça bilir. Məsələn, o elə bir əli ilə qoyan kimi əlini atardı, tutardı, gətirərdi, tikərdi. Yəni. O dərəcədə təcrübəsi vardı. O təcrübə ilə bağlı olan bir məsələdir. Bu cür əməliyyatxanada və üstəgələ baş açıq, maskasız, əllərində sadəcə bir əlcək var ki, o da əllərinə çox böyük ölçüdə. Ümumiyyətlə, acildə əməliyyat etmə halları baş verirmi? Yəni, ağır xəstələr əməliyyat otağına mı dərhal göndərilməlidir, yoxsa orada ilkin tibbi yardım göstərilməlidir? Yox, xəstələrin çeşidlənməsi var. Xəstəyə baxıb onun ağırlıq dərəcəsini çeşidləyirsən, o çeşidləyəndən sonra deyirsən ki, bu təcili əməliyyat otağına, bu ambulator cərrahiyyə, bu nə bilim, sadəcə bir ambulator həkimin yanına, bu travmatoloqun yanına, bu damar cərrahın yanına. Mən xəstə gəlib, əli qanıya qanıya gəlir, bunu sıraz əməliyyatxanaya verməyəcəksən, yəni verin narkoz verilən o qanı saxlayıb, bir rübut qoyub, yerindəcə bir sıxac qoyub və ya bir tampon basıb saxlayıb, bir qanamanı durdurub, hə, nə baş verib filan və artıq cərrahi əməliyyata gedəcəksə, hə, artıq o yəni, duruma görə qərar verirsən. Acil otağı dediyimiz odur ki, yəni təcili hallara hazırdır. Əməliyyatxanalar daha çox planlı əməliyyatlara hazırlanır. Amma təcili yardım otağı isə, yəni bu tip hadisələr üçündür. Yəni bizim acil otağında göstərəcəyimiz yardımı əməliyyatxana otağında göstərməliyik. Acildə ümumiyyətlə həkimlərin, bir tutalım ki, bir əməliyyat oldu. Həkimlərin arxa fonda seyr etməsi halları olurmu, yoxsa yəni ona icazə yoxdur? Müəyyən eğitim araşdırma mərkəzləri var, elmi tədris mərkəzləri var ki, burada ola bilər ki, izləmə ya kameradan, ya şüşənin arxasından izləmə kimi izlənə otağı ola bilər. Yəni, tələbələrin və ya gənc həkimlərin prosesi izləməsi üçün. Amma bir də bu şəkildə gəlib əməliyyat oranı izləmək qeyri-mümkün olan şeydir. Yəni. Ola bilər, dünyanın bir çox yerlərində var da, amma belə açıq əməliyyatları göstərmirlər. Yəni. Keçək indi üçüncü filmimizə. Lampıçkodan bir uşaq, yəni belə bir şey qarşımıza çıxıb heç. Ümumiyyətlə, lampanı ağza salmaq asan, ağızdan çıxartmaq çətindir. Bu bilinə bilən bir şeydir, bu həkimlər arasında bilinən bir şey deyil. Bu daha çox cinayətkar aləmində bəlkə bilinən bir şeydir, cəza vermək üçün xüsusi cəza metodlarıdır. Orada göstərilən budur, yəni lampa ağzındadır, direkt startçıdan çıxartmaq məsələsi problem ola bilir. Orada yəni doğru bir yol seçirlər, lampanı xüsusi torbaya keçirdirlər və sonra sındırırlar və çıxardırlar. Yəni şey üsul doğrudur. Ağzında lampa dursa, yəni o uşaq nə cür davranacaq, hansı reaksiyalar verəcək və s.
arxasından nə gələcək bunun arxasında, bunlar hamısı kontrol anestezi ilə olmalıdır. Anestezi verdiyində artıq bunu çıxartmaq və zədə vermə riskin çox aşağıdır. Lampanın ağza girməsi belə mümkün deyil. Girir sıra qırılar zaten orada. Lampanın şüşəsi incədir zaten. Yəni o diş dəyir ora, o travma ilə gedir ora. Ora yəni özü belə ağzı yekə olan belə məsələn müəyyən bir şeylə ora soxub sonra çıxarılmasa belə orada onu oradan çıxarmaq üçün o istər-istəməz o ağzını o şəkildə də gərgin vəziyyətdə saxlayamaz. Yəni əzəllər ona şey eləməz. İstər-istəməz dişləyib onu qırar. Ümumiyyətlə cərrahi torbanı ağızda lampuçka ola-ola arxa tərəfdən keçirmək mümkündürmü? Tibbdə belə bir şey var. Ağız və ya burun tamponadası. Məsələn, ağızdan və ya burundan qanama olanda tamponlar yeridilir. Yəni burunun arxa hissəsindən və ya ağız dibinə falan ki, yəni qan axıb nəfəs yollarına falan keçməsin. Burada da məqsəd niyyət odur ki, həm ciyərlərə gedməsin. Yəni belə də bir örnəyə götürüblər oradan ki, qırıqlar falan zədələməsin. Amma onun oraya yerləşdirilməsi bu lampa üçün özəl bir torbadır falan belə bir şey. Mümkündür keçirtmək. Yəni bizim ümumiyyətlə biz mədənin içərisindən, yəni mənim daha çox praktikamda biz mədədən qida borusundan yad cisim çıxardırıq. Ondan ötürü bizim xüsusi alətlərimiz var, elə torbalarımız var. Setka şəklində olan da var, neylondan olan da var. Biz onu yad cisimi keçirdirik, alırıq içərisində çıxardırıq. Yəni bu bilinən ən rahat ağzın içərisindən çıxartmaqdır. Düşən o yad cismə görə dəyişir. Yad cisim də girib də ola bilər. Məncə böyük bir travma ilə dəmir falan girə bilər elə. Hə o giribsə qalıbsa orada, məsələn dişləri zədələyib. Onu o şəkildə hər tərəfini sararaq ora keçirməkdən zaten dartıdan çıxır zaten. O mümkünatı yoxdur elə. Hə, məsələn, yan boşluqlardan gedib müəyyən qədər ona dəstək olmaq olur. O başqa bir məsələdir. Dördüncü. Bu, mədə yumaq nəmağıdır. Mədə yumaq üsulu. Mədəni skuter naqili ilə yumaq mümkündür ümumiyyətlə? Skuterin trosunun içindən məftilini çıxardıb və ya su şılanqını çıxardıb o şəkildə yerə rahatçılığına olan işlər deyil. Onun xüsusi nazogastrik zondu var, o zondla eləmək olur. Xəstənin bayılmış halda bayılan xəstələri artıq uzatmaq lazımdır və yana doğru çevirmək lazımdır. Və yaxud mayeni tökdün, həmən niyə geri qayıtsın ki, Birləşmiş Qablar qanunu var məsələn. Aşağıda olan maye təzdən geri mi qayıtdı? Tərsinə sən onu aşağı indirəcəksən ki, mədənin səviyyəsindən aşağı olmalıdır ki, mədədən geri maye qayıtsın. Təsəvvür edirəm, o material nədir, o skuterdan sökülən, onu kimsə ilə rahatlıqla mədənin içərisində sala bilməz, o imkansızdır. Nazogastral zond ucu ovar və hamar olur. Əgər ucu kəsik olarsa, onu oradan o şəkildə rahat keçirtməyimiz mümkün deyil. Çünki ucu oval olmalıdır ki, o sürüşüb gedə bilsin. Yoxsa onu nə burundan, nə boğazdan o şəkildə keçirə bilmərik. Yəni, bu filmə baxıb, əgər birisi mədə yumaq həvəsinə düşərsə, çox ciddi problemlə qarşı-qarşıya gələ bilər. Ondan əlavə, o borunun kənarında bir neçə dəlik olur. Çünki içəridə olduğu zaman orqan belə açıq bir qab kimi deyil ki, orada nə isə rahat axır. Mütləq mənada orqanın divarı onun o dəliklərini tutur. O çox dəliyin olmağın da avantajı odur ki, biri dəliyi tutulanda bir dəliyi açıq qala bilir. Baş önə əyikdir. O şəkildə girib qalar yəni, o oradan əyilməz. Başın müəyyən bir forma vermək lazımdır ki, oradan rahatla qida borusuna girə bilsinlər. Burun udlağa və oradan qidaya keçsinlər. Və hətta onun qida borusuna keçib keçməməyini də müəyyən eləmək lazımdır. Çünki tənəffüs borusuna da sala bilərlər onu. Çünki o koma vəziyyətindədir. Ki, ayıq deyil ki, oradan saxında həmən öskürsün, astırsın ki, boğazında yəni, tənəffüs yoluna girdi. Həmin borunu burundan salır və ağız da bağlıdır xəstənin. Bu zaman xəstə necə nəfəs alır yəni? Orada kifayət qədər boş yer qalır. Burundan. Məsələn, biz bəzi xəstələrimizi məcbur oluruq, nazogastral boru qoyub evinə göndərdik. O günlərlə, o boru ilə gezə bilir, onunla yaşaya bilir. Xəstə niyə elə bayılıb? Orasını bilmirik. Travma alır, yoxsa nə təhər? Burada, nəsə yeyirmi? Burada
zəhərlənmə baş verir. Adını da pandemiya kimi bir virus qoyurlar ki, bir çoxlarında zəhərlənmə baş verib. Əgər virusdursa, bu tənəffüs yollarına keçir. Mədənin yumağın da bir anlamı yoxdur. Çünki mədə ancaq zəhərlənmələr də yuyula bilir və üstəgəl də elə zəhərlənmə maddələr var ki, bunlar qaz şəklində olur ki, məsələn, qaz əmələ gətirir. Onu yumaq belə oradan təhlükəlidir. Və ya da köpük əmələ gətirə bilir ki, o yuduğun zaman tənəffüs yollarına qaçırıb onu yandıra bilərsən, qida borusunu yandıra bilərsən, tənəffüs yollarını yandırıb daha da vəziyyəti fəsadlaşdıra bilərsən. Ona görə də elə aydı hər mədəni yumaq aydı su ilə yumaq kimi deyil yəni. Mən əlimi yuyan kimi su ilə də mədəni yum deyil yəni.